Bütün evlərdə iri çatlar, çökən döşəmə tavan, qabaran divarlar və yararsız hala düşən əşyalar var. Evlərin əyildiyini ilk baxışdan da görmək mümkündür. Hasarlar, darvazalar, hətta hamam və pləkənlər də yararsız vəziyyətdədir. Görüntülər Suraxanı rayonu Zığ qəsəbəsi Xanlar və Hətəm Allahverdiyev küçələrində olan evlərdəndir. Sakinlər hələ də sürüşmə təhlükəsi olan bu ərazidə yaşayırlar. Ora bax, zdaniyə gör, yavaş yıxılarsan qardaş. Ora bax, bax bizim kuxnadır o, bax. Bu nəvələrimin yataq otağıdır. Gəlin siz baxın, görün ki, burada tərpənir bu, yer tərpənir. Bura tərpənir. Baxın, buradan it, pişik, nə olsa içəri daxil olur. Ha, bax, bura görün nə haldadır, burada uşaq qalar, buradan ilan çıxar. Bütün, nə bilim, vəhşi həşəratlar, burada yata bilməzlər şey olar. Vəziyyətimiz bugündədir. Çox çətin formada yaşayırıq biz burada. Qardaş, burada tavan ümumiyyətlə demək olar ki, yoxdur artıq. Bəli. Təbii ki, yoxdur. Görürsünüz, vəziyyətimiz nə gündədir. Buradan tez düş, tezə qalx, qohum əqrabam deyir. Nətər tez düşüm, yaşlı adamam mən. Ayağım ağrıyır. Bu filəkəri 5 dəfə düzəltmişəm. Elə bir altında vulkan var bunun. Sakinlərin sözlərinə görə, sürüşmə zonasında təhlükə hər ötən gün artır. 5-6 aydır ki, bu vəziyyətdədir. Bu vəziyyətdə də girib çıxırsınız o qapıdan. Bəli, bəli. Bu vəziyyətdə də biz oradan istifadə edirik. Açdı da buraxdı bu bayan az qala torbalar qırılsın, üstümüzü açsın. Uşaqlar da qorxu içində. Nə vaxt oldu? 2 həftə bundan qabaq. Fövqəladə Hallar Nazirliyindən bizə akta verilib, rəy də verilib ki, burada yaşamaq qeyri-mümkündür. Amma ona baxmayaraq heç kim işlə maraqlanmır, baxmır. Bax bu vəziyyətdə də cəmaət hamısı yaşayır. Dəfələrlə Suraxanı rayonun icra hakimiyyətinə müraciət eləmişik. Kənd sovetinə müraciət eləmişik, bələdiyyəyə müraciət eləmişik. Bir səs soraq yoxdur. Məsələ ilə bağlı Suraxanı rayon icra hakimiyyətinin rayon təsərrüfat şöbəsinin müdiri Mehman Hüseynov Xəzər xəbərə bildirdi ki, məsələdən xəbərdardılar və ərazidə sürüşmə aktivdir. 2015-ci ildən etibarən 2 mərhələ üzrə 105 ailə sözü gedən ünvandan köçürülüb. Hal-hazırda 3-cü etap köçürülmə gözlənilir. Suraxanı icra hakimiyyəti tərəfindən müvafiq orqanlara müraciət edilib, yəni vəsaitin ayrılması gözlənilir. Rayon icra hakimiyyətində yəni vətəndaşları müvəqqəti kiraya köçürmək üçün təəssüflər olsun ki, büdcə elə bir büdcə nəzərdə tutulmayıb. Ona görə vətəndaşlar öz hesablarına müvəqqəti hansısa bir mənzillərə, qohum evlərinə, kiraya öz hesablarını köçməlidirlər. Qeyd edək ki, Zığ bir sürüşmə zonası kimi qeydə alınan bu yer ümumilikdə 55 hektar ərazini əhatə edir. Ülkər Qasımqızı, Aydın Bayramov, Xəzər Xəbər.